Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Və Trigin Təzəbdəm kanalına xoş gəlmişsiniz. Tapın görün mən kiməm. Və səsimdən də yəqin hiss elədiniz ki, yüce kart tuturam bu oyundan. Çünki bu əfsanəvi San Andreas'dır. Definitive Edition ya Remastered Edition hər nə poxtusa Rockstar'ın təzəliklə çıxartdığı poxtu. Nəysə keçirik buranı. Definitive Edition. Yox, düz dedim. Definitive Edition get the San Andreas. Və gördüyünüz kimi menünü belə yeniləyiblər. Nə gözəl. Və başlayırıq. Bəli. Deməli və nəhayət bu oyunu oynamağa özündə vaxt tapa bildim, daha doğrusu həyatımda vaxt tapa bildim və nəhayət bu oyunu sizin üçün çəkmək qərarına gəldim. Kükü çəkəcəm, bəyənəcəksiniz, davam eləyəcəm. Qısa və net həmişə elədiyimiz kimi. Etiraf eləməliyəm ki, bu oyunu uşaq vaxtıda dəhşət çox oynasam belə oyunu axıra qədər bitirməmişəm. Bəli. Qıraqlarda görmüşəm, baxmışam, bilirəm. Sonda vertolyot missiyası zırt-pırt, amma yoxsa Vice City-də idi. Nəysə, başa düşdünüz də, yəni axıra qədər bitirməmişəm. Qoy görək, bəlkə sizin sayənizdə axıra qədər bitirdim. Qrafik keyfiyyətləri maksimuma qaldırmışam. İndi ümid edirəm ki, kompüter, mağın kompüterinin yumuşaq yeri çatacaq bunu işlətməyə. Amma hələ ki, yaxşı görünür. Və bizim baş qəhrəman CJ aeroportdan düşən kimi tutdular. Niyə? Yadımdan çıxıb açığı desəm, niyə tutdular bunu? Və demək lazımdır ki, bizdə Vice City bundan əvvəlki bölümdür. Bu gedir, belə də də GTA 3 gedir, GTA Vice City gedir, sonra San Andreas gedir. Hə, bax belə bir ardıcılıqla getməlidir, səhv eləmirəmsə. Aa, Carl, köhnə, Carl, CJ, köhnə dostlarıdır. Xatırlamısan bizi? Xatırlayıram. Nəysə, pulunu soydular gələn kimi. Köhnə dostlarıymış. Deyə göz... Başını çırptılar. Aha. Bax, belə bir şey deyim sizə. Vurğulamaq lazımdır, altından xətt çəkmək lazımdır ki... Bu Definitive Edition, yəni remasterin məqsədi hansısa bir müasir, super yeni bir qrafikləri ortaya qoymaq deyil. Daha çox o klassik San Andreas stilini daha yaxşı vizuallarla geri qaytarmaqdadır. Ona görə də böyük bir şey gözləməyin. Burada RTX, MRTX falan aktiv ediləcək temalar yoxdur. Dəhşət belə qrafikalar yoxdur. Sadəcə köhnə modellər, amma daha yaxşı keyfiyyətdə. Aha, nəsə tema var. Aha, deməli üstünə bu yazıq aeroportdan düşən kimi, çıxan kimi, samolyotdan düşən kimi üstünə deyəsən nəsə tema atmaq istəyirlər. Yoxsa məzələnirlər? Aha. Nə? Ay, o məşhur an. Ay, shit, here we go again. Ay, vələ, yenə. Ya, dava yenə başladıq, nəsə bu tipli şeydir. Getdik, yenə, nə bilim, ya, o tərcümə. Və buradakı velosiped mənim yadımdadır. Və bu sevimli səs. Ding! O səs əfsanəvidir. Səhv eləmirəmsə, F-lə minirdik, hə, düzdür. Drifting, bləd. Və keyfiyyətdə baxsam, yəni bizim bildiyimiz GTA-dır, prosto daha yaxşı keyfiyyətdə. Yəni, helə görünür. Görən, Hesoyam işləyir burada. Hesoyam. Oğraş işləyir. Hesoyam işləyir, sən öl. Ayda, Hesoyam. Həfsə, gözlə. Aezakmi. Ayazakmi nə idi? Hörmət artırdım, nətər?
KJKSZ yok. KJKSZPJ. Yok. KJKSZPJ. Ha, düz daktilleştirdim. Bla. O. Alova bak, keyfiyyətlidir. Keyfiyyətli alov. O, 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 o. Köhnə əfsanəvi çitlər. Mən bu oyunu sevirəm. İki dənə çit bilirdim əzbərə, onu da işlətdim. Yadımıza salmağa çalışaq, yox, gözün görüm. Yadımıza salmağa çalışaq, başqa hansı çitlər var idi, hə? Başqa hansı çitlər var idi yadımdan çıxıb. Aizakmini bildim də, Aizakmi. Aizakmi nə verirdi yadımdan çıxıb həmşə? Aizak mi deyəsən mən bildiyim şeydir. Aa, heç vaxt ulduz qazanmıram, yox. Aizak mini söndürmək lazımdır, çünki elə maraqsız olur. Və yadımdan çıxıb. Hə, CJ-in evinə gedib çıxmalıyıq. CJ-in evinə gedib çıxmalıyıq. CJ-in evi burada elə bu ara küçələrlə geçsək əslində belə piyada da çata bilərik. Prosto velosiped arada qaldı, yaddan çıxdı. İtirdim velosipedi. Və tanıdığımız köhnə səslər standart. Aha, burdan CJ-in evinə. Yaxşı, polis, indi gördüm polis maşınıymış. Get. Düşkürüm. Ona bax. Ona bax, başında tuman taxıb gəliblər yenə. Mafiya. Kimi dalı o düşdüm. Düşdü maşından, hə, düşdü qoşusunda yaxşı. Əx, bu oyunla nələr eləmirdi, hə? Buna nə modlar əlavə eləmirdik. Groove Street Home, vəsə, evinə gəldi, çıxdıq. Düşkürüm. Uf, maşından düşmək üsulu, ən sevdiyim. Aha. Maşın tələ. Ay, sağ ol. Big Smoke. Bunun vidinə bax. Bunun sifatinə bax. Bələ, mən bunu belə xatırlamıram. Bunun gözləri niyə belə balacadır? Aha. Şəkil yerə düşüb. Bələ, bunun gözlərinə bax. Elə bil təsərrüfatı qapı arasında qalıb. Bir dənə sifatına baxın. Aha. Nəsə xatirələr? Uyda, əlləri sıfat boyda deyə, qolları, əlləri, onu bax. Wow, səhv, boynuna baxın ala. CJ, küçük bilət, nə varsan, nə tərsən, nə var, nə yox. Nəysə, mən özümdən qatılımda tərcümədə. Aa, mamamın evi deyil, brad. Nə gəlsən burada? Aha, anasını kimsə öldürüb. Aha. Eyni şeydir bizi, həm güldürə bilir, həm sevindirə bilir. Ey, bilət, həm ağlada bilər, həm sevindirə bilər. Biləm, tərs... Tərcüməyə bax, tərcümənin keyfiyyəti 2 madəlli qəlb. Burasın boynuna baxın. Bu kimdə la? Bizi cavanlıqda. Sürmək isə, hə, davay. Babat maşınım var, smoke. Aha. Nəysə, mən bunların slengini, buna ingilis dilisi belə, yəni, əsl belə Amerikan küçə ləhcələridir də, yəni, tərcümə eləyə bilməsəm də, ya, çox qınamayın. Bu nədə o? Carl, hey, səni görməyə şadam. Mamasının qəbrinə gəldik. Brad, inana bilmirəm ki, getdi. Aha, bu qardaşlar bunlar.
you are, girl. You ain't messing with them essays. You know we beat them. Ain't nothing but a bunch of lowlifes. Oğraş da deyirəm, mən cümləni oxuyuram. 3 dənə söz başa düşürəm o boyda cümlədə. Bir dənə fuck you-nu gördüm də, bir də başa düşdüm, bir də how we go again-də, bir də ikisini bu şeyi başa düşdüm də. Bayaqdan cümə soxur, baxıram, burası da mənlə danışır hala. Ayzə deyir, pox oldu işlər. Balaca şeytan orada, böyük şeytan orada. O yəqin dostlarına ləqəblərdi də. Ha, nəysə də, vəbşim, CJ burada olmadığı müddətcə son 5 ildə bütün bunların dostları öldürülüb, basırılıb. Elə o deyirdə deyir, o da onun qəbri, o da orada gül görürəm. Gülü götürüb adam çırpmaq olur, gözlə görürəm. Balas, hə, balaslara qarşı. Ay bilə, maşın getdi. Özünə niyə belə tez getdi? Sür getdik. Aha, tərəfə gedirik. Gözlə, hə, yaxşı. Gedək getmək nə? Prosta mən jetpack-ın parolunu yadıma salmağa çalışıram ki yazım orada jetpack-ı şeyləyək. Soruşsaz ki, bu oyuna pul vermişəm. Aa, bunlardır, hə. Meşləmə yardadır, ala. Aa, aa, aa. Aa, vay, vay. Vav, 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 tak, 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 da gözləyim. Mən bunu get online idarəsindən səhv salmışam. Aa, tullanmaq deməli shift-i basıb saxlayırsan bax belə. Hə, bunu axtarırdım bayaqdan, space barı vurdum. Qaşaş. Vav, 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 bunu ağıllaşıblar, ağıllanıblar, ağıllaşıblar. Bu nə sözdür ixtir elədim, ağıllaşıblar. Ağıllanıblar, gördünüz onu. Yox, ağıllı deyilərim, elədir. Ha, ha, qayıtmalıyam, gözlə. Ya, yox. Ay, bilə. Nəsə o? Nəsə o? Öldülər onlar, aradan ara qaçırıq. Ha, pilərim arıqladı, arıqladı bilə, əridi. Hesoyam, hesoyam, bəli, təbii ki hesoyam. Oy, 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 oy. Mən açığı desəm, açığı desəm, bu dəqiqə Vice City-nin cheat kodları beynimdə fırlanır. Ona görə San Andreas-ın cheat kodları elə də yadımda qalmıyıbdı. Yoxsa bu dəqiqə bir də təyyarə çağırardım, hamısını təyyarəyə mindirərdim. Oy, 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 oy. A, bu doğma küçələrdə fırlanmaq, bilsiniz necə möhtəşəm bir hissdir. Oy, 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 oy. Bu oyunu mən niyə daha... Bu oyunu mən niyə daha öncə vaxt ayırmırdım, bilmirəm, yəni həqiqətən də belə nostalji hissi keçirirəm hal-hazırda. Məsəl üçün, bunu eləmək istəyirdim çoxdan. Oy, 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 polis bizi salsa şey olacaq da, yəni ulduz. Daha doğrusu ulduzluyuq ucaya onsuz da. Bir ulduz burası, 4 dənə adam yandırdıq, bir ulduz. Gözəl. Gözəl, gözəl, gözəl. Qatı arxamızda heç kim düşmüyüb. Grove Street. 10 yaşıl butulka mağazinədir, mağazin özlə, mağazin. Şo, çatdıq, hə, nə oldu? Rahat deyil, bizə lazım olan ən pas elədiyin şey sənə. Deyil, brat, mən sizi qırmayacam da, yəni sizə məyus eləməyəcəm. Bir dənə onu başa düşdüm bayaqdan da. Bir dənə onu başa düşdüm də orada bayaqdan. Hə, babşın, qısaca deyək, get saçını başını düzəltdir. Pulumuz var, var, hesoyan var bizdə çünki. Oho, mission, və...
Bu əfsanəvi səs, bunu gözləyirdim. Aha, bəli, 6 saat keçir, save olunanda yadımdadır. Всё, escape vurdum, hə, всё. Paltarımı zaten dəyişə bilərəm burada yuxarıda, burası paltarım da yoxdur. Bəlkə də var, qoy bir dənə fırlayım. Nə qəşə şəkildə la. Hə, şəkil, oy, oy, o, əleyi qazla, ey, əleyi qaz nədir? Alovatanla, o. Kamera. Aha. Ha, yox, səhv girdim. Ba, buna həmişə nifrət eləmişəm bu oyunda. Yəni, nidaybox təsadüfən girəsən də, yəni belə şeyə. Belə baraza iş bucağa. Sırazı səni atır həmən o otağa. Amma azından indi müasir kompüterlərdə hər şey daha tez baş verir deyə elə də əziyyət çəkmirsən. Bu təsadüfən girəndə başqa yerə, lazım olmayan yerə. Uf. Bu nədir? Yadımdan çıxıb. Aha, telefon. Telefonum da var. Oh, pul. Bəli, acı gözəm, pul həmişə puldur. Ah, götürmür. Niyə? Ha, prosta zəng pul getdi. Niyə? Nəysə, mən xatırladığım qədər saç qırxmağa gedəcəyi sadəcə bu missiya ilə bərabər. Uy da, bu niyə mələ maşını saxlayıb burada? Mən bilən. Biz missiyaya gedən vaxtı Ryder'la. Yemin, nəsəsən? Niyəm, bu Fras, yəyəm. Mənim onların danışığına, tərcüməyə ehtiyacı yoxdur ya. Uğraşdı mən qulaq azımla danışığına. Heç alt yazıya baxmayın, burası danışıqlarına qulaq asın. Bülbül ötür elə bil. Bu mənim bir dənə sinif yoldaşım var, Anar. Burdan baxırsan, Anar burdan salam sənə. Kopya sağa oxşayır, Anar. Ryder də, yəni Ryder oxşuyur. Radionu söndürmək olur, bilirəm, bildiyim qədər. Amma söndürməyək. Və obşin, bu çoxdankı Buratanı ilə görüşməyə gəldi. Bu dediyimiz CJ. CJ dediyimiz Karl-dır da, Karl. Hər də adı yadımdan çıxır. Karl gəldi, dostunla görüşdü və əfsanəvi missiyanı şərh eləməyə nə məna var? Yəni, düşürük burada saçımızı qırxmağa. Hə, bilirəm, düş, girək saçımızı qırxaq. Ki adam oxşayaq. Burası əlimdə drabaşla girdim deyə məni qova bilərlər. Əyləş, CJ. Oyuna deməli bunu əlavə eləyiblər yeni. Əvvəl belə bir şey yox idi, bilirdiniz də yəqin ki. Bu nədir, bu qazan başa baxım nə? Bu nədir? Oy, yox, itə oxşadım. Belə qəşəngdir. Vəsio, bu zordur. Başım tımbışqı oxşadı, amma o zordur da yəni. Daha samballı görünürəm, belə daha zor, bahalı görünürəm. Burad, demişdim sana zor bərbərdi. Yenə də işinə başa düşmədim. Burad, deyir, çox ağırsan, gedə yemək yək. Bizə ged yemək al, oğraşa bax, bəlkə pulumuz yoxdur, panetkasız. Hansı bar? Deyir, hansısa bar göstərir, nə qədəm enerjim var. Yemək yiyəndə deyir ki, kökəlirsən, çox yesən, çox kökələsən. Yaxşı, məlum məsələ. Aha, sol altı saxlayanda... Nə qədər şey ola biliblər, ala?
Deməli tək qrafik kanapta yenilənməyiblər. Hörmətim azdır. kökəlirəm. Çəkicliyim də azdır. muscle bilet, əzələm də yoxdur. Bilə, bu nə yaşayışdır? Hə, nə götürsən aşağıdan? Aq, full salat yeməyi. Ha, salat yeməyi deməli şeydir, dietikdir yəqin ki. Bu da pizza mizza, dietik yeyirik. Yaxşı, nətər çıxım? Bilə, mikrofonun əlindən mən aşağıda görmürəm ki, orada konkret yazıb ki, filan düyməni bas ki, çıxasan. Bir dənə sual verim, orada T hərfi nə gəzir? Aha, mağaza soymağa gəlmişik. Davay, bilə, paltar nə? Pul verə bilət, soyğundur. Davay, tök, gəl pulu. Oh, oy, əsəbləşdi. Belə də ki... Niyə də belə çox əziyyət çəkirəm xiyardan qaçmaqla? Radio X, Los Santos haradadır burada? Los Santos'dur nədir, Customs'dur nədir? Gözü baxım görüm. Bounce FM, SR Radio, Los Santos. Of, əfsanəvi radio. Elə lap əvvəl doymuş ki. Oh. Haradayım hala? Aaa! Yox! Yox! Ay yox. Bu necə baş verdi? Bu necə baş verdi ala? Yerə görmə ala. A oyun yarım saat da oynayıram. Şeylədim də ya oyunun içinə pox qoymuşam. Hə, gəldi çatdı bu xiyarın evinə, hə. Nə deyir? Yenə heç nə başa düşmədim, amma hörmətimiz artdı. Brat, yəqin ki, maşını götürdüm deyə şey eləməzsən. Amma burada bir şey var. Ənə tərzi siqnal çağırırlar. Gəl də. Ha, yes. Getdik. Oğraş heç nə eləmirlər, bax. Heç nə eləmirlər. Görürəm burdan. Prosta maşını yerləyirsiniz, ona bax, iqruşka kimi. Mən daha gözəlim, ala bundan. Və əfsanəvi olaraq pulum ara getdi ala. Pul almadı indi bu məndən. Bu məndən pul almamışdı, indi pul qaytarmadı. Bildiyim qədər bunu rəhləmək olur. Prosta banka kraskamız yoxdur. Biraz çəkmək istəmişsiniz şeylə. Sən de, bunun adı nədir? Göz açıq getdi bu dünyadan, yoxsa nətərdir bu? Nəysə, məncə test bölüm üçün buraya qədər yetər. Yəni... GTA San Andreas da burada nə deyim? Bu oyunu, yəni bu əfsanəvi oyunu yenidən keçməyimi istəyirsinizsə, yəni sıfırdan, əslində sizin üçün yenidən mənim üçün bir ilk olacaqdır. Daha doğrusu bir yerə qədər keçmişəm, sadəcə axıra qədər keçməmişəm. İstəyirsinizsə... Video like atmağı unutmayın, videonu izləməyi unutmayın, paylaşmağı, rəylərdə yazmağı, nə isə də bu abişəm standart paket, standart aktivlik paketi eləməyi unutmayın. Mən isə Trigintas Hepdim.
Nə deyirsən, hə? Ha, mən isə Trigin Təsəbdim. Növbəti videolarda görüşənə deyək.